Azərbaycan Xalq Cümhuriyyətinin 150 yubileyi münasibətilə də tədbirlər davam edir. Doktorantların və gənc tədqiqatçıların 22-ci Respublika Elmi Konferansı da Cümhuriyyətin 100-illiyinə həsr edilib. Pedagoji Universitetdə təşkil olunan konferansa Ali Təhsil Müəssisələrindən və Milli Elmlər Akademiyasından 500 tezis təqdim olunub. Elmin inkişafı Azərbaycanda dövlət siyasətinin prioritetlərindəndir. Dövlətin sosial-iqtisadi qüdrəti, ölkənin müdafiə qabiliyyəti, milli təhlükəsizliyi, mədəni-mənəvi tərəqqisi və xalqın rifahı elmin inkişaf səviyyəsi ilə birbaşa bağlıdır. Tarixin bütün mərhələlərində elm cəmiyyətin formalaşmasında mühüm faktor olub. Doktorantların və gənc tədqiqatçıların 22-ci Respublika Elmi Konferansının da əsas məqsədi qazanılan nailiyyətləri müzakirə etməkdir. Konferansdan əvvəl Pedagoji Universitetin məzunları olmuş akademiklər Yusif Məmmədəli, Zahid Xəlilov və Həsən Abdullayevin adını daşıyan auditoriyaların açılışı oldu. Sonra ümummilli lider Heydər Əliyevin 95 illik yubileyinə həsr edilən riyaziyyat, fizika, kimya, biologiya və informatika üzrə olimpiadaların qaliblərinə diplomlar verildi. Pedagoji Universitetin rektoru Cəfər Cəfərov bildirdi ki, elmi konferans gənc alimlərin yüksək ixtisaslı kadr kimi yetişməsində, həmçinin gənclərin elmi fəaliyyətə cəlb edilməsində xüsusi rola malikdir. Təhsil naziri Ceyhun Bayramov qeyd etdi ki, 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsili üzrə dövlət proqramı çərçivəsində indiyədək 1534 nəfər magistraturada, 547 nəfər rezidenturada, 169 nəfər doktoranturada təhsil almaq hüququ qazanıb. Nazir 2019-2023-cü illər üçün ali təhsil sisteminin beynəlxalq rəqabətliliyinin artırılması üzrə dövlət proqramının da elm və təhsilə töhfə verəcəyini dedi. Prezident yanında Elmin İnkişafı Fondunun icraçı direktoru İlçin Babayev isə gənc alimlərə kömək məqsədi ilə fond tərəfindən reallaşdırılan qrant layihələrinin uğurlu nəticələrindən danışdı. 15 bölmədə keçirilən elmi konferans 2 gün davam edəcək. Aygün Budağova, Fəzal Kəmalov, Lalə Məmmədova, xəbərlər.